Türkiyə Nazirlər Kabinetində dəyişiklik olub. Dəyişikliyə əsasən Murad Qurum ətraf mühit, şəhərsalma və iqlim dəyişikliyi naziri, Kamal Memişoğlu isə səhiyyə naziri təyin edilib. Murad Qurum Mehmet Özhasıqı əvəz edib. Kamal Memişoğlu isə Fahrettin Qocanın yerinə gətirilib. Qeyd edək ki, Murad Qurum əvvəl də bu postu tutub. Bu ilin martında keçirilən yerli idarəetmə seçkilərində isə İstanbul Böyükşəhər Bələdiyyə sədrliyinə namizəd olub.